37. dairəni bilmirəm. Aktivliyi nə qədərdir sizdə? Normal. Yəni əhalinin ümumiyyətlə seçkiyə münasibəti? Normal, çox yaxşı. Əhali, cəmaat özü gəlir, kim istəyirlər, seçirlər. Şəffaf özünüzdə istəsəniz müşahidə edə bilərsiniz. Ümumiyyətlə, yəni seçki aktivliyi var mı? Bəli, hiç olmur. Bu müddətə qədər nə qədər yəni seçki aktivliyi var, nə qədər əhali gəlir? Sol əlinizdə. Onu dəqiq sayını deyə bilmərik, amma harada? Təxminən yəni. Haradasa yəqin bir 100-ü keçibdir. Yəni məsələn 180 zərbəli keçmiş olar. 180. Bəli. Təxminən 20-10-15% var da burada. Artıq olar. Yəni məntəqədə ümumiyyətlə hər hansı bir narazılıq və ya heç bir problemimiz yoxdur. Gördüyünüz kimi tam sakitsizdən müraciət edən olur mu? Müşahidəçilər qeydiyyatdan keçib, müəyyən partiyalar nümayəndələri, müşahidəçilərimiz var. Hansı partiyalardan? Komünist partiyasından var, Yeni Azərbaycan partiyasından var, ADİP'dən var, Qurtuluş partiyasından var, Böyük Qurtuluş partiyasından var. Böyük Qurtuluşdan var. Yəni onlardan sizə hər hansı bir seçki ilə bağlı, pozuntularla bağlı? Heç biri. Heç biri. Nə pozuntumuz var, nə heç kəsindir. Çox sağ olun. Sağ olun. Səhli İdarə Seçki Komissiyasının 6 saylı məntəqənin sədri Nigar Həsənova. Seçkilər seçki başlayan saatdan çox dəqiq, səlis, şəffaf keçir. Seçicilərimiz aramla gəlirlər. İndiyə nə qədər 125 nəfər seçici keçibdir, səs veribdir istədikləri adama. Aktivlik çox yaxşı, çox yaxşı. Üzvləriniz hansı partiyanın üzvləridir? Üzvlərimizdən 2 nəfər, 6 nəfər bilirsiniz ki, məntəqə üzvləri olur. Onların ikisi iqtidar partiyadandır, 2 nəfər bir tərəflərdir. 2 nəfər isə sayıları bir məclisdə az olan partiyalar təşkil edirlər. Böyük Azərbaycan Patriyası partiyasıdır. Bir də Azərbaycan Demokratik Partiyası. 37 sali dairənin 5 sali məntəqə sədri Etibar Mərqızov. Etibar Mərqızov, seçkiləriniz necə keçir? Seçkilərimiz şəffaf, demokratik yolla keçirilir. Seçicilərimiz aram-aram gəlirlər. Hal-hazırda aktivliyi belə gəlirlər də seçicilərimiz indi. Yaşlıları var, ağsaqqalları var. Yavaş-yavaş gəlirlər. Uzaq məsafədə yaşayanlar var. Aram-aram gəlirlər. Müşahidəçilərimiz hansı partiyanın üzvləridir? Müşahidəçilərimiz Yeni Azərbaycan Partiyasından var. Öz təşəbbüsünə olanlar var. Dairə tərəfdən müşahidəçilərimiz var. Namizədlərin şəxsi müşahidəçiləri gəlir burada iştirak edirlər. Hamısı səhərdən seçkini geçişini izləyirlər. Seçkiləriniz necə keçmiş? Çox yaxşı gördüyünüz kimi bələdiyyə seçkiləridir. Saat birləşdirib. Bu vaxta qədər heç bir pozuntumuz yoxdur. Seçki aktivliyi necədir? Normaldır. Normal müşahidə olunur. Yəni bir bələdiyyə seçkisidir. Mənə belə gəlir normaldır. Səs vermədə təxminlərini necədir? Yox, yoxdur. Hələ ki, jurnalımız da boşdur. Müşahidəçilər də burada yerləşir. Yəni, çox sağ olun. Salam, özünüz təqdim edin, zəhmət olunuzu. Abbasov, Emir Rasimov, Zamiran Bələndəsindən namizədir. Ümid Partiyasından namizəd kimi qeydiyyatı keçmişəm. Hal-hazırda
seçki günüdür. Və demək olar ki, təəssüf hissinə demək olar ki, əhalinin çox az faizi seçkidə iştirak edir. Bu da ondan bağlıdır ki, seçki kampaniyasında əvvəlcədən düzgün qurulmayan seçki kampaniyasında hətta imza toplamada da vətəndaşların bələdiyə nə olduğundan məlumatı yox. Bu da namizədlərin imza toplamasına çox maneçiliklər görür. O cümlədən 19 namizəd Nizami rayonundan Yeni Azərbaycan Partiyasındadır və digər partiyalarda namizədlər var. Ancaq demək olar ki, Yeni Azərbaycan Partiyasının qurduğu kampaniya çox təəssüflə deyə bilərəm ki, 50-dən 60-a ölçüdə olan bir ölçüdə 19 namizədin şəkili olur. Əgər hər hansı bir vətəndaş seçici ora yaxınlaşmasa, ona baxmasa, bilə bilməz ki, o namizəd kimdir və ya nədən ibarət. Bələdiyyə seçkiləri formal olaraq keçirilir. Bunu xalq da bilir, artıq hakimiyyət özü də iş maraqlı deyil. Kampaniyada pulsuz efir vaxtı verilmədi. Nə Yeni Azərbaycan Partiyasına, nə müxalifət partiyalara, nə bir tərəflərə, heç birinə pulsuz efir vaxtı verilməyib. Kampaniya qurulması üçün heç bir şərait demək olar ki, yaradılmıyor. Fərdi olaraq vətəndaşlarla, sessizlərlə görüş keçirmişəm. İstər internet vasitəsindən, sosial şəbəkələrlə öz kampaniyamı qurmuşam. Hal-hazırda görünən dağa nə bələdçi deyiblər. Vəziyyət odur ki, vətəndaşlar bu seçkiyə maraq edir. Bəs sizin seçilmək ümidiniz var mı? Seçilmək ümidim qurduğum kampaniya ilə götürsək, inşallah yəqin ki, mən də 19-ların içində daxil olaram. Ancaq çətinliklərə baxmayaraq, İstər prezident seçkilərində, istər parlament seçkilərində, istər bələdiyyə seçkilərində dövlət tərəfindən maliyyə ayrılmır. Artıq namizəd özünə sponsor tapmalıdır. O sponsorun verdiyi vəsaitlə də şəkillərin təbliğatını qurmaq üçün istifadə eləməlidir. Təəssüf eləyirəm ki, 22 dənə şəkildən ibarət şəkilim olur. 72 məntəqə var, ancaq mən onun 20-sində lövhələrə şəkil qurulmuşam. Və mənim marağım, məqamım bələdiyyə seçkilərində bu olub ki, demokratik islahatların aparılması, bələdiyyənin səlahiyyətlərinin genişləndirilməsi, istər bələdiyyə seçkiləri, istər şəhər valilikləri, şəhər merlərinin seçilməsi xalq tərəfindən olsun. Qardaş Türkiyədə, o cümlədən Qərbi Avropa dövlətlərində olduğu kimi bələdiyyənin səlahiyyətləri daha geniş olsun və xalq özü seçsin, orada xalqın iştirakı olsun, xalqın marağı olsun. Ondan sonra böyük bir islahatlar aparmaq üçün mənim də məqsədim odur ki, orada islahatlar gelsin, demokratik islahatlar aparım və bələdiyyənin fəaliyyətini genişləndirmək üçün ora getmək məqsədim var. Mən başqa məqsəd görürüm. Çox maraqlı fikirləriniz vardı, çox sağ olun. Təşəkkür.